Bunun sumkasında, ya mən gördüm belə paketdə, bağızda paketdə belə sarımtıl bir şey vardı. O elə cibimdə qalmışdı. Qalan da hamısı sumkada evdə idi. Yolda əməkdaşlar mənə, elə bu fani bir gün sonra, əməkdaşlar mənə onu elə cibimdə daşıyırdım. Aldıqdan sonra da polis əməkdaşları soruşdu, işte bu nədir? Bir narkotik oxşuyor. Bəs bundan yenə vardı. Dedim, hə, bir dənə belə, yəni İran vətəndaşı vardı, hansı ki, bu şeyləri, xammalları mənə gətirdirirdi. Bəs hardadır? Dedim belə gətirib, yəni evimə verib də. Özüm bunları təhvil verdim bunlara. Yəni, gəldilər, evdən götürdülər. Gəldilər, evdə baxdılar, gördülər, bunların da hamısı narkotik vasitəsi çıxıbdır.